Devam ettirir şu anlı verilişimizi. Bir daha salamlar. Biz diğer günki yani verilişimizin son kısmetinde telefonlarımızı da açık koyacağız. Bu bölümde geçen yani verilişimden evvelde işare ettim. Prezident Obama'nın bir dünenki çıkışında bir məqam var idi. Ve o bildirdi ki orada İran'da verilen şuar ki var. Mərcbər Amerika, yani ölüm olsun Amerika şuarı. Bu məsələ orada İrandakı hər kəsin hamının, yəni dedici bir şuar deyil. Burada bir grup, fanat gruplar var. Əlbəttə o bir çox məsələlərə toxundu və onun için de bu məqam, biz bu məqamın üzərində biraz durmaq, dayanmaq istəyirik ki, bu şuar məsələsi həqiqətən də, yəni bu doğrudan da bu belədir. Yəni aya bir grup bu insanların şuarıdır, yoxsa bu sadəcə belə bunun bir təməli var. Hər halda bu elə belə sıradan bir məsələ deyil. O cür ki Amerika Cumhurbaşkanı da bu məsələyə toxundu. Qısa yani bu toxundu keçdi, amma bunun bir tarixçəsi var İranda. Yani bu elə belə təsadüf bir nəticəsində əmələ gələn bir şey deyil. İnqilab təbii ki İranda inqilabdan sonra inqilab ki baş verdi. Bunun o təməlini qoyanlardan, yəni əsasən o adamlar ki, xüsusən Xumeyni, yəni inqilaba rəhbərlik eləyirdi, başçılıq eləyirdi və hakimiyyətə gəldikdən sonra özlərinin yaşamını, yaşayışını bunlar mübarizə və istikbari cəhani, yəni başda Amerika olmaqla ki, dünya istikbari ilə mübarizə, yəni Amerika ilə mübarizə və o tarixdən etibarən bu şuarlar gündəmə gəldi ki, əsasən Əli Əkbər möhtəşəmi də o dövrdə bu şuarlara yəni rəvac verən şəxslərdən biriydi. Bu məsələ əslində Amerika Cumhurbaşkanının dediyi kimi də deyil. Yəni o anlamda, o mənada bəlkə o hər halda ilə belə qısa məsələni dedi ki, işte, amma biləndə ki, bu şuar İbtidai mədrəsədən, məktəblərdən başlanır. Yəni, dövlət səviyyəsində bununla bağlı xüsusən ayrılan bu düzələr ki, var təhsil sistemində. Yəni, o təhsil sisteminin içindədir və bunu bir dərs olaraq, tədris olaraq məktəblərdə keçirlər. Yəni, ölüm olsun Amerikaya şuarı. Və hər bir uşaq, siz təsəvvür edin ki, uşaq hər halda İbtidai məktəbdən formalaşır. Gəlir rahnumayı səhətinə, Dəbiristan səhətinə, danışqa səhətinə və hər halda o artıq o əqli baxımdan inkişaf eləyəndən sonra onun yolu nədir, o ayrı bir məsələ. Amma biz bunu bilməliyik ki, İranda bu şuar, yəni dövlət çalışıb ki, bunu milli bir şuara çevirsin. Yəni, həman o iqtidai məktəblərdən və hətta bir Müstəba adında bir şəxs var, Müstəba Sabiti. Bilirsiniz, o öğrenci hərəkatında əsasən rolu olan şəxslərdən, Xameneyinin o sağ olan şəxslər ki, o danışqahlarda danışçı hərəkatının içində onun nümayəndəsidir və danışçıların o haqlı səsini boğan şəxslərdən biridir. Və onun özünün bir çıxışı var, çıxışının birində deyir ki, deyir, bu Quranla bərabər, yəni nüzul olan bir məsələdir. Yəni bunu hər kim o deyir, deyir, bunu hər kim deyirsə bu şuarı mərcbər Amerika Xumeyni bunun boniyasını qoyub, bu boniyan quzarı Xumeyni iştibah eləyir. Bu Quranla bərabər nazil olub. Yəni bunlar bura qədər bu məsələyə önəm veriblər. Onun üçün indi düzdür. O dövrü var idi. Son 10-15 il ərzində ki bir elektron inqilabı oldu dünyada. Mahvarələr əmələ gəldi, internet dünyası yarandı və o ibtidai məktəbdə o şuarla beyni dolan şəxslər içində 30-40 yaşı var. Və onlar yəni baxdılar, gördülər ki tamam, bunların dediyi bu istikbari cəhani, nə bilim Amerikaya ölüm olsun şuarı filan filan, hamısı bunların bu rejimi özlərini yaşatmaq üçün, hakimiyyəti qoruyub saxlamaq üçün şuarlardan başqa bir şey deyilmiş. Dünya tamam bambaşqaymış. Yəni yaşam elə bu Amerika qərb ölkələrindəymiş, həyat oradaymış. Hər bir şey bu demokrasiyadan əmələ gələn
məsələlər imiş. Yəni bunu təbii ki indiki cavanlar bəli doğrudur. İndiki cavanlar indi bu gün İranda kimləri dindirsən, danışdırsan, artıq yəni bunların hətta ziyalıları belə bu məsələ ilə müxalifdir. Nümunəsi məsələn ziyalılardan Sadiq Ziba Kəlam. Kif bir fars, yəni aşırı nümayəndəsidir. Və eyni zamanda İrançılığı, hakimiyyəti, yəni ömrü boyu müdafiə edən şəxslərdən biridir. Və bugün o da belə bir qərara gəlib və belə başa düşüb ki, artıq bu şüvarların yeri və zamanı deyil. Xatəmi hakimiyyətə gəldi, Xatəmi təsadüf nəticəsində bunların əleyhinə deyil. Yəni Xatəmi elə belə gəlib demədi ki, yəni biz bu mərcbər Amerika şüvarını artıq zamanı gəlib, yeri gəlib qırağa qoymalıyıq. Və bilirsiniz, nə qədər hücumlara məruz qaldı. Təsadüfi deyildir, Rəfsəncanı bu günləri bəyanat verdi ki, deyildi, ağanın özünün də, yəni Xumeynin özünün də Amerikanın özünə ömürlük hər halda bir rəqib, bir məmləkət hesab etmir. Və o da o qədər, yəni bu həməşəlik, o belə deyildi, əbədi bu şüvarın tərəfində döyürdü. Yığıldılar, ufanadılar, onun da cavabını verdilər. Yəni Xamenei, Xamenein özünün də, yəni qeyri-müstəqim bunların hamısında cavabı var. Çünki bu indi hal-hazırda bu şüvarların arxasında dayanan yeganə şəxs İranda Xamenei və onun tərəfdarıdır və ona görə prezident Obama ki bir qrup fanatlar tərəfindən yəni bunun səslənməsi haqqında bu məsələyə işarə etdi. Bu həmin şüarı mərcbər Amerika. Amma bizim üçün də çox maraqlıdır bu günləri. Təəssüflə yəni biz telefon açanda da içəri ilə əlaqəmiz yoxdur ona görə ki kəsiblər telefonlarımızı amma hər halda məqdur olarsa və yaxud hər hansı bir yolla telefon olunarsa, biz özümüz də çox istəyirik bilək görək, indi də orada yaşayan insanlar, yəni bu 36 ildən sonra və bu qədər rejimin ovucunun açılmasından sonra, hər şey aydın olandan sonra, aya doğrudan da İranda olan, yaşayan insanlar bu şüarın tərəfdarıdır. Çünki bu şüarın arxasında bir çox şeylər dayanır, biz ona görə. Yəni, belə-belə təsadüfü hazırlanmış bir şüvar deyil. Bunların hədəfləri, məqsədləri bu şüvarla bu iki ölkənin arasında, yəni əbədi, necə deyirlər, yəni öz düşüncələri baxımından o səddin, sərhədin çəkməsidir, çəkilməsidir. Çünki zən ola bilməz, əgər bu siyasi şüvar deyilsə, ola bilməzsən bir tərəfdən Amerikanın cəmiyyətini qəbul edəsən, amma Amerikanın dövlətini qəbul etməyəsən. Bir halda ki, Amerikanın cəmiyyəti öz dövlətini sevir, qəbul edir. Yəni, bu ziddiyyətli bir fikirlərin meydana gəlməsi, təbii, yəni İranın özündə də, o bir sıra dairələrin özündə də bir çaşbaşlıq yaranıb. Və mən bayaqlar işarə elədim, yenə də deyirəm. Ruhani dövləti biz o daxildə nələr baş verir öz aralarında, ondan işimiz yox. Amma Ruhanın özünün verdiyi bəyanatlar, dövlətin özünün verdiyi bəyanatlar dünya ilə bağlı və o hətta dedi ki, biz təkcə bizim yəni təvafuqumuz həstəy məsələsi deyil, biz bütün hər bir şeydə dünya ilə təamula getməliyik və onlarla hər bir şeyimizi biz yəni uzlaşdırmalıyıq. Yəni bu şüarın verilməsi özü göstərir ki, yəni dövlət bir sıra addımlar atmaq istəyir. Yəni, dövlət o qapını dünyanın üzünə açmaq istəyir, amma Xamenei və onun ətrafındakılar buna icazə vermir. Əhməd bəy, təşəkkürlər, çox xoş gördük. Mən sadəcə Prezident Obamanın bu çıxışı ilə bağlı bir bəndinə mən işarə elədim. Əlbəttə, orada çoxlu, onun üçün maraqlı söhbətləri var. Əgər, bilmirəm, yəni, müsait olsa bu məsələlərə də biz toxunaq. Yəni, İranla bağlı yeni bir bəzi sözlər, fikirlər də söylədi və onların içində bu məsələyə də toxundu. Həm buyurun, salamlaşın, həm də sizin də fikriniz maraqlı olar. Cavad bəy, mən həm sizə, həm soydaşlarımıza salam ərz edeyim. Bir də bugün istəmədiyim bir məsələyə görə, yəni, biraz verilişə gec qatılacaq, hürmətənlərimiz bağışlasın. Yəni, özümüz əlimizdə olmayan bir məsələ idi, kontrol bizə deyil. Barack Obama'nın bu mərcbər Amerika və Amerika ölüm şüar verənləri haqqında dediyi söz əslində özü özlüyündə bir mövzudur və bunun haqqında çoxlu danışmaq lazımdır. Özəlliklə İranda o İngiltərə hardline deyilən, yəni bu mühafizəkarlar və ya
Əhməd Necad Misbah Yazdi Sipahi Pasdaran qrupu, Müştaba qrupu. Bunlar haqqında Barack Obama'nın dediyi sözlər kamilən düzdür. Yəni bu bir məsələ deyil ki, Barack Obama onu kəşf edib və ya ki, iddiası da yoxdur ki, onu kəşf edibdir. Bu bir həqiqət ki, biz görürük. Kimdir Məcbər Amerika şüarını verənlər? Siz də danışığınızda dediniz ki, bir nəfər də bu Xameneyə yaxın adamların biri gəlib deyibdir ki, bu Məcbər Amerika şüarını Xumeyni kəşf eləmidir. Bu elə Quranda var imiş. Keçən həftə, keçən dəfə biz danışanda mən bir misal vurdum, bu molla gətirdim. Mollaların biri televizyonda oturur, dini ustalarının biri namaz-ı cümədən danışanda deyir ki, Cəbrail gəlir, mollanı iyiləyir, sonra keçir, öbürlərini iyiləyir, bu Cəbrail eləyiblər idi. Quran, biz bilirik ki, 1400-ü bundan əvvəl yazılıb. Mən həm vətənlərimizin hamısından ki, hövsələsi var, geçsin, araşdırsın, bir xaişim var. Quranda hələ mərci boş verir. Heç Amerikanın adı yazılıb ki, ona mərci ilə qoyarlar böyrünə. Yoxdur axı. Bu Quranın bütün ayələrinə, surələrinə baxsanız, burada Amerika deyə bir şey yoxdur. O zaman Amerika heç kəşf olmamışdı. Christoph Columbus buranı İslamdan sonra gəlib kəşf edib. Ona görə mən istəyirəm deyəm ki, yəni bu misalımdan ona yetirmək istəyirəm ki, bunlar Qur'anı da öz əllərində, öz siyasi hədəfləri üçün bir oyuncağa çevriliblər. Qur'an olub, bunların əlində bir oyuncaq. Lazım olanda onu ən pis vəziyyətə salınlar. Necə ki, Xatəmi, İranın keçmiş prezidenti Xatəmi, Azərbaycanlıları təhqir eləmək üçün cok deyir və öz cokunda hünər pişələrin biri olur Fatma, Fatimə, mən bağışla Fatma deyəndə bəzilər narahat olur, amma Fatma, Fatimə, bağışla, Əli, Həsən, Hüseyn, Peyğəmbər, Zəhra, bu an bunlar hamısı olur bunun hünər pişələri, oyuncaqları, komediyenləri. Yəni, çox-çox bağışlayın, bizim dildə biraz da onu sadələşdirsən, deyərlər dalga şairdir. Xatəmi, Məhəmmədi, Əlini, Həsəni, Hüseyni, Fatiməni, Zəhrə, hamısını eləyir, dalga şairdi. Türklərə cok deyir. Bir millətə cok deyir. Ərdəbillər haqqındakı o məşhur cokudur. O, Peyğəmbəri dalga şairdi eləyir. Bu, birisi gəlir, Quranı oyuncaq eləyir. Bilirsiniz, Quranda heç yerdə nə Mərcbər Amerika yazıb, nə Mərcbər İsrail yazıb, nə Mərcbər Avropa, nə Mərcbər İran, nə Mərcbər Ərəbistan, heç bir şey yazmıyor. Quran ümumiyyətlə bir dövlətin əleyhinə çıxan bir məmləkət, bir kitab deyil ki. Quran bir din kitabıdır. Din kitabında da heç bir din kitabı gəlib o bir məmləkətin, yəni mən necə oxumamışam, tək Quran yox, o bir dini kitablarda da. İstər İncil olsun, istər Turat olsun, istər Quran olsun, bu dini kitabların heç birisində hər hansı bir məmləkətə ölüm fətvası verilməyib. Amma bunlar gəlirlər, Quranı da oyuncaq eləyirlər, yavaş-yavaş, bilirsiniz, Əhməd Necad bir dəfə dedi ki, Quranda, deyəsən belə deyildi, Quranda yazılan Zülqərneyn ilə bil, belə bir kəlmə işlətdi, həmin Kuroşdur. Bunlar istəyirlər, Kuroşu salarlar Quranın içinə və onu müqəddəsləşdirirdilər. Bilirsiniz, belə. Onun üçün də mən fikr eləyirəm ki, Mərcbər Amerika şüarının tərəfdarı olanlar və ya Amerika ölüm şüarı verənlərin ajendası getdikcə müftəzəhanə ifşa olur. Məğlub olur. Və Obamanın dediyi kamilən düzdür. İranda əksəriyyət bu şüarına müxalifdir.
məhdud insanlar o şuarı verirlər. Hətta o şuarı verənlərin özlərinin də, özləri də hələ bu fikirə çatmıyorlar. Niyə bu şuarı verirlər? 36 ildir mərc verən Amerika verirlər, Amerika mərci olmayıb. Bəli, gəlmə, ölüm gəlməyib bura. Əgər tədric... Belə deyəsə, bir növ dərsliyə salıblar. Bilirəm, yani bunlar... insanların zehnində bunu, bu şuarı daim eləmək istəyirlər. Uşaqlıqdan dediyiniz kimi. Dərsliyə salırlar kitablarda, uşaqlıqdan dərs verirlər. Mənim öz bir xatirəmi deyim, Sədəbat bəy, yəni yadımda qalan xatirəni ki, təsir eləyibdir. Biz, mən Rahnumayidə dərs oxuyanda, Meşkində, yadımdadır bir 21 Azərdə, bizə rejə keçirdirdilər. Yadımdadır o. Heç vaxt yadımdan çıxmaz. Birinci dəfə mən özüm-özümdən sual soruşdum ki, niyə bu işi görürlər? Öz beynimdə, müəllimdən, öbürsən, özümdən soruşdum, niyə belə olur bu? Rejə keçirdimlər ki, Cavid Şah. 21 Azərdə Cavid Şah rejəsi keçirdirdilər. Nə bilim, yaxşı dərs oxuyanlara 21 Azərdə Hüveyda bir şey yazmışdı, kitabça kimi onu. Hədiyə verirdilər, yadımdadır, tərif üçün yox, mən deyəsən, yaxşı dərs oxuyanlardan biriydim, mənə də o kitab vermişlər, qalır elə, inşallah indi İranda bir yerdə qalır o xarabada bir yerdədir. Amma orada da bir şey yazmamışdı, yəni, elə bir çıqla uşaqlara, balaca uşaqlara rəhli kitab hazırlayırlar. Yəni, bizim qəhrəmanlarımızı bizə düşməcəmi göstərir. Amma, idim mənim üçün onu sual soruşuram. Pəhləvi rejimi 30 il cadişah dedirdi. Və ya 20-lə yaxın, ondan qabaq çox demirdilər, amma pişəvər məsələsindən sonra çox. İndi də görək ki, o Cavid Şah deyənlərin hansı doğrudan Cavid Şah deyirildi? Bizə də uşaqlığımızdan Cavid Şah öyrədirdilər. Cavid Şah yəni yaşasın. Məsələ, fərq bunda da yaxşı nöqtəyə gəldi. Əgər tarixi bilmədən və bizə saxta tarix sırayıblarsa, sırayıb, o şuar verdirirlərsə, deməli, o ana qədər müvəffəqdirlər. Yəni, bu təhlükə bundadır. Yəni, tutalım, mən özümü də deyirəm, mən də o zadı keçmişəm, o rejələri keçmişəm, o şuarları vermişəm filan, düşmən kimi baxmışıq gözlüyünə filan, sadəcə özümüzü tapandan sonra, tariximizi biləndən sonra görmüşük, məsələ belədir. Amma bu axı, ona qədər bunlar öz işlərini görürlər, bunlar o siyasətlərini yeridirlər. Bu mühümdür. Biz Meşkində yadımdadır. Aşağı o zaman iki dənə çağırıq var idi, dörd yol var idi. Biri yuxarı çağırıq idi, biri aşağı çağırıq. Yəni dörd yol. Aşağı çağırıqdan da biraz aşağı gedirdin. Bu bimaristan idi, sonra da bu Meşkin çayıydı. Heç vaxt yadımdan çıxmaz. Biz rejə keçirdik. Uşaqlar mədrəsədən gətirmişlər, Cavid Şah əl-ələ vurub. Ayaq vurub gedir, elə bir əsgər. Aşağı çağırıqdan keçəndə bu soyuq olmuşdu biraz da, soyuq idi. Orada üç nəfəri mən özüm eşitdim ki, Şahın anabacısına yaman deyirdi. Sürəcə keçə. Özdə deyirdi Cavid Şah. Başa düşdünüz. Yəni demək istəyirəm ki, yəni şagirdlərdən. Demək istəyirəm ki, hətta o Cavid Şah deyənin özü də əvvəla, məsələn, biri mənim kimi sual soruşur. Mən öz-özümə soruşurum. Bu niyə mən Cavid Şah demirəm? Soyuqda bu bizi nəyə gətirib bura Cavid Şah? Biz dərs oxumağa gəlmişik yaxın. Bilirsiniz. Yəni Cavid Şah dedirtmək şahı Cavidan eləmir. Daimil ömr eləmir. Həmişə millətə sevdirmir. Onu biz nəticədə gördük. İttifaqən şahın getməsində o Cavid Şah deyənlərin daha çox rolu var idi. Onlar töküldülər şahın əleyhinə mübariz elədilər. Cavanlar yəni. Mollalar da gəldi, mindi. İnqilabı mindilər, nə deyərlər, kirovqan götürdülər öz yollarını, münhərf elədilər özləri. Usta çıxdılardı, təşkilatlı idilər. Məsidlər, mollalar, hər təşkilatdı. Onlar işi götürdü. Burada da bir millətə mərcbər Amerika və ya mərcbər İsrail şuarı dedirtmək
O demək deyil ki, bir millətə yox, hələ bir qrupa. O demək deyil ki, bunlar o şuarı ver, o şuarın mahiyyətində müvəffəq olublar. Heç də müvəffəqiyyət yoxdur məncə. Mən sübut eləyim sizə ki, məcbər Amerika şuarı verənlərin, şuarı verənlərin əksəriyyəti Amerika üçün can verirlər. Amerika'ya gəlməyə, onun rabitə qurmağa, onun malını almağa can verirlər. O şuar dildə deyilir. Əməldə o nəticə verməyibdir. Vəli, amma şuar verənlərin sayına baxsaq, hətta o şuar verənlərin deyək, %100-ü də dediklərinə inansalar belə, yenə də bu cəmiyyətin %90-ı o şuarı qəbulləmir. Millətin çoxu deyir ki, Amerikanın dostu olaq. Amerikanın dostu olmaqda daha çox qazanırıq. Nəinki, ona önümüz. Mən bəlkə qısa işarə elədim, Əhməd bəy. Dedim ki, bunlar ona görə, yəni bugün çox radikal qruplar ki, hakimiyyətdə var. Ona görə Amerika ilə bu cür davranırlar, müxalifdirlər ki, bunların demokrasiya narazılığı var. Çünki Amerika hara getdi, orada demokrasiya hakim olur. O baxımdan onların yəni demokrasiya ilə bu hakimiyyətin uzlaşması imkanı yoxdur. Yəni bunlar demokrasiya olan yerdə dedim bayaq işarə elədim. Məsələn, ömürlük lider yoxdur, ömürlük cümhurbaşqanı yoxdur, ömürlük nə bilim parlamentin tutqalı orada yox. Belə yəni bunların hamısı onun o ziddinə əleyhinədir və ona görə də bunların qorxusu ondandır. Hətta Xamenei'nin özündə Amerikanın heç bir məsələsi yox. İmkan olsa gələr də, gəzər də, gəlib oturur da danışar. Bu sistemlə onun müşkülü var. Mollaların, İran mollalarının bir çoxunun ya uşaqları, ya nəvələri hamilə xanımlarını göndərirlər qərb məmləkətlərinə. Uşaqlar orada uşaq burada anadan olsun. O məmləkətin vətəndaşı olsun. O cümlədən bu Amerikaya. Biz bəlkə də bir gün bu listi hazırlayaq, bu haqda bir proqram aparaq. Yəni, Mərcbər Amerika şuarı şuardır. Bunların düzdür. Niyə o şuarı verirlər? İndi ondan söhbət eləmək lazımdır ki, niyə bu şuarı verirlər? Nədir bu şuarın arxasında bunların planı? Əsl hədəf nədir? Əsl hədəfin birini siz dediniz. Bunlar demokrasiyadan qorxurlar. Diktatorluq heç bir zaman demokratik məmləkətlərlə tam yaxın olmağı istəmir. Çünki ondan yavaş-yavaş deməli, təhsil alacaq. Ya onun milləti, ya hətta dövlətin içində olanın bir iddəsi. Qacar şah gəlib Frangistana, İngilistana, Fransiya gəlib qaydandan sonra bir sürü özü hələ təhsil alıb getdi içəridə bir seri reformlar elədi. Özü hələ. Milləti boş verir. Yəni, insan gəlir, görür, qayıdır. İnsan özəlliklə bu dünyada, indi bu modern dünyada təsir alır istər istəməz. Məsələnin biri demokrasidir. Əsli məsələ isə puldur və qudrətdir. Bunlar Mərcbər Amerika şuarı ilə bir iddə özünə pul və qudrət yığıblar. O pulla qudrəti əldən vermək istəmirlər. Hətta mən söz verirəm ki, hətta bilsələr ki, demokrasi də gəlsə, onların pulu qudrəti əlində qalacaq, bəlkə ona da narahat olmazlar. Hətta bilsələr ki, bu pulla demokrasi, pulla qudrət onların əlində qalar, Amerikanın dostu olsa, gəlib deyərlər, zəndəb Amerika. Onu da deyərlər. Çünki əsasən qayıdır onların özünə. Nədir qazancıları bundan? Niyə təhrimlərin qaldırılmasını bir də istəmir? Çünki bu təhrimlərin olmasından onlar milyard-milyard dolar pul qazanıblar. Məmləkətin büdcəsini rəsmi surətdə dağıdıblar. Qeyri-rəsmi oğurlamaq yox, hani oğurlamağı boş verin. Rəsmən məmləkətin büdcəsini bölüblər, paylaşıblar və tüm təhrimlər deyiblər ki, biz adam tapacaq, təhrimi sındıracaq, belə eləyəcək, verin, biz eləyəlik. Bunu rəsmi surətdə pulu götürüblər. Deyiniz ki, özləri deyirlər ki, İranda indi rəsmi qaçaqçılıq var. Qaçaqçılıq rəsmi olmaz ki. Qaçaqçılıq qeyri-rəsmi olmalıdır. Amma bunlar deyir ki, rəsmi qaçaqçılıq da var İranda. Nədir bu rəsmi qaçaqçılıq? İrana gələn mallar, qaçaq malların bir qisməti rəsmi yolla keçir. Hardan ki, rəsmi yol nədir? Gömrük.
bəndərlər. Təyyarə ilə gəlib töküblər, deyək, məsələn, filan Furqay İmam Xumeyniyə. Özləri deyir də. Deyir ki, malların bir qisməti, qaçaq malların bir qisməti rəsmi surətdə məmləkətə keçir. Yəni, bunlar rəsmi qaçaqdırlar. Kim eləyib bunları? Bu rəsmi, bilirsiniz, adam var ki, məsələn, siz təyyarəyə minib buradan gedə bilərsiniz hər hansı bir məmləkətə. Bizdə, məsələn, nə bilim, Kubanın siqareti olsun. Amerika, Kuba, Amerikada Kubanın siqarları, siqar, o yekə bəlg. Siqar bəlgləri qaçaqdır burada, qadağanda. Amma adamlar var ki, gətirirlər. Nədir, cibində gəlib, gömrükdə də baxan olmayıbdır. Ya çəmədanında gəlib, gömrükdə də baxan olmayıbdır. Və ya bu yadından çıxıb deməyə. Gəlib, cibində qaçaq mal gəzdirir. Qadağan olmuş mal gəzdirir. Amma o kiçik bir şeydir. Biz burada gəmi-gəmi, treli-treli yüklərdən danışırıq. Ki, İrana qaçaq mal girir. Bu nətər ola bilər? Yəni, bunu kim eləyə bilər? Aya bir dənə şofer, bir dənə gəminin kapitanı, 30 min, 500 min, 2 milyon ton malı məmləkətə qaçaq keçirdə bilər? Mümkün deyil axı bu. Bir yerdən, rəsmi yerdən keçməlidir, gömrükdən. Gömrükdən necə keçirdir onu? Rüşvət verir, ya partibaz eləyir, bandibaz eləyir. Kimin əliyinə? Sparibazlara. Çox sadə. Bu bir tək yolu. Yolun biri budur. Qaçaq malların bir qismətdə bu mərcbər Amerika şuarı verənlərin, qaçaq mallarının bir qisməti o ki, onlar gətirirlər, onlar da heç rəsmi gömrükə vermirlər. Bir məmləkət ki, özü qəbul edir 60 dənə iskilə, qeyri-qanuni iskilə vardır. Yəni sulardan, Bakıda necə, Şimali Azərbaycanımızda nə deyirlər buna? Liman. Su limanı, hava limanı da, liman deyirlər. Port və ya bəndər. 60 dənə iskiləsi var sipahi paslarının ki, İranın gömrükünə bağlı deyil bu iş. 60 dənə. Özlərinin dediyidir. Rüznami Cəvanın yazdığı. Məcəlli Cəvanın yazdığı. 60 eskiləni sipahi paslara neyinir? Ayı sipahi paslara məmləkəti qorumaq üçündür, yoxsa 60-dən eskilədən qaçaq mal gəlib aparmaq üçündür? Onlardırlar Mərcbər Amerika şuarı verirlər. Və ya Mərcbər Amerika şuarını təşviq eləyirlər. Və ya onu təbliğ eləyirlər. Onlardırlar. İranın millətinin əksəriyyəti, İranda yaşayan millətlərin əksəriyyəti acından ölür. İqtisadi cəhətdə çox pis durumdadır. Onlara məcbər Amerika, məcbər İsrail, məcbər Rusiya, məcbər Madagaskar şuarı. Nə fərqi var? Deyir ki, qayıb Allah, mənə bir çörək bir qarnım dolsun. Onlar məcbər Amerika şuarı vermirlər. Məcbər Amerika şuarı verdirən, reklam eləyən o qaçaqçılardır. Onlar çoxların əlləri göydədir ki, Amerika nə vaxt gəlir, bir müddət belə edəcək, hətta nə vaxt vuracaq, bizim canını tutaracaq. Millətin əksəriyyətinin bir zaman, bəlkə indi elədir, mən bilmirəm, üçün araşdırmırıq. Amma bir zaman millətin əksəriyyəti deyirlər ki, qurban kəsər ki, Amerika İran hecumələsə, qabağında qurban kəsəcək. Çünki mollalardan canımız qutaracaq. Biz. Yəni, biz yenə qayıdırıq, bilirsiniz, tutalım ki, Amerika qızışdırdı bir yandan da özü, tutalım deyirəm də, ki, ey məcbər Amerika şuarları verən, o şuarları verin. Çox aldır o şuarlarınızı, çox deyin. Bir zaman olub da belə. Amerika özü deyirdi ki, yəni demirdi, onlar da bunun sözünü eləmirdilər. Amerika sevinirdi ki, onlar bu şuarı verirlər. Niyə? Çünki Amerikaya qazanırdı o şuar. İranla bunlar getdikcə uzaqlaşırdı. İran xoxanlaşırdı. Ərəblərin hamısı Amerika, İrana görə ərəblərin hamısı Amerika ilə daha çox yaxınlaşdılar. Halbuki bir zaman uzaq idilər. İrana görə. Mən məsələn yəni öz şahid olduğum, şahid deməyətdə, yəni öz zamanımda yadımda olan xəbərləri deyirəm.
Mesela Enver Sadat'tan sonra Hüsnü Mübarek geldi. Enver Sadat Amerika'yla biraz yaxşı değil. Hüsnü Mübarek İran meselesinden sonra Hüsnü Mübarek Misri tamamen elədi Amerika'nın en yakın dostlarından biri. Ərəbistan hiçbir zaman öz memleketinde harici devletlere payga kurmak istemiyor. Gel memleketler, gayrimüsallamlara. O da oldu. Ərəb memleketleri, Xəlizin etrafında olan Ərəb memleketlerinin əksəriyyətində Amerikanın payqaları İran'a görədir. Bu məcbər Amerika şüarı İran, Amerika'ya ziyan eləməyibdir. Bilirsiniz, kimə ziyan eləyib? İran'a. Vəxti ki, Amerika'nın İran düşmən kimiydi bir-biriyle, indi istəmirlər olalar, amma bir zaman elə idi. Mən də Amerika'nın yerini olsaydım, deyərdim ki, qoy özlərinə ziyan vurulan şüarı tez-tez desinlər. Mənə nə fərq edir ki? Onun deməyinlə mən ölməyəcəm. Onun özünə ziyandır, qoy desin. İnanət bəy, biraz da Amerikanın təsirindən danışaq da. Yəni, tutalım məsələn, Rusiya hara girib ancaq təcavüz işi ilə məşğuldur. Mən bəzilərini dedim, elə Ukraynanın özü, Gürcistan, nə bilim, elə bizim Azərbaycan şeyrə böyüldü. Yəni, İranın özündə də Azərbaycanın da hərada təcavüz nəticəsində ayrıb bir-biri ilə. Yəni, harada var, yəni işi təcavüz çağırıb bir işdir. Məsələn, həqiqətən biz, Amerika bu bir həqiqətdir də, hara əyək qoyub orada inkişaf var. Yəni, bir dənə ölkə göstərmək olar ki, Amerika orada var və Türkiyənin özü məsələn, Türkiyənin yaxşı münasibəti var da Amerikanın. Müttəfiqdirlər, çox, yəni, Türkiyənin nə nəfti var, nə bir şey var filan. Türkiyənin bu qədər inkişaf, yeri gələndə... Türkiyənin yəni, dostluğu olub ayrı misal vurmaq olar. Məsələn, Japon, məsələn, Koreya, məsələn, Vietnam. Cənubi Koreya, bəli, bəli. Yəni, bunlara baxın. Koreyanı, bu göz və ya Alman. Almanın özü. Koreyanın parçalanmadan əvvəl bir dənə Kore var idi. Koreya. Sonra parçalandı Cənubi Koreya, Şimali Koreya və Cənubi Koreya, Cənubi Koreya, Şimali. Eyni millətdir, eyni torpaqdır, eyni hər şey. Cənubi Kore Amerika ilə dostluğunda dünyanın ən güclü dövlətlərindən birinə, iqtisadlarından birinə çevrilib. Güclü və sənəti iqtisadların birinə çevrilib. O Cənubi Kore. Görək, onların qardaşları ki, mərkbər Amerika şüarı verirlər, hardadırlar? Onlar da məcbur Amerika şüarı verir. Çörək tapır yeməyə. Almanı şərqi ilə qərbini müqayisə edək. Alman 2. Dünya Savaşından əvvəl çox sənəti bir məmləkət idi. Heç kəsə ehtiyacı yox idi. Alman Amerikadan da, İngiltərədən də daha çox sənəti bir məmləkət idi. Amma 2. Dünya Savaşında Hitlerin məğlubiyyəti, Alman tamamen demək olar ki, yerlə yeksan oldu. Dağıtdılar. Şərqi qismətini Ruslar kontrola saxladılar, ona elədilər komünist. Qərb qisməti də oldu. Qərb, yəni Cümhuri Federal Alman, düzdür. Sonra Sovetlər dağıldığı zamanlar bu iki Alman birləşdi. Almanı şərqi ilə, Almanı qərbinin 60 il də olmadı da, bağışlayın, 1945-dən 50 il də olmadı. Bilirsiniz? 40 neçə ilin ərzində Almanı qərbi, yəni qərbi Alman, batı Almanla şərqi Almanı müqayisə edə bilmirdi. Yəni, biri tamamən demokratik, sənəti dünyanın ən güclü iqtisadiyyatlarından birinə sahib idi. O birisi isə ələ baxırdı. Əhməd bəy, mən bir dənə daha yəni bağışlayın, Japona deyək. Amerika getdi Japonu 2. Dünya Savaşında Japonu işgal elədi. Japonun
qanun əsasını yenidən yazdılar. İmperator məmləkətin kontrolunu əldən verməyə məcbur oldu. Dedilər, Nohos vəzir, gerək Nohos vəzir. İndi Almanda imperator var, amma simbolikdir. İngilistanın şahı kimi, mələkəsi kimi, simbolikdir. Əsli iş aparan Nohos vəzirdir, millət seçir. Hamısını bunu qəbullədilər, Japonlar. Japon dünyanın üçüncü ekonomisine çevrildi. Evet. Siz, bu da Japon. Yani nümuneler vardır. Vietnam ne kadar mecbur Amerika şuarı verirdi, acından ölürdü. İndin de özünü tapır. Çin ağıllı oldu, tez o şuardan uzak el çeydi. İndi Çin dünyanın ikinci iktisadı olubdur. Ərəbləri, bağışlayın sözü kestim. Ərəbləri İranlılarda belə bir adət vardır da, təəssüflə, hamımıza bu təsir eləyibdir. Ərəbi pis deyirik. Ərəbi deyirlərlə elədir, belədir. İnsanlıqdan çıxardırlar, Ərəblərlə güyə ağlı yoxdur, nə bilim, zəifdir, dəbotarandır, nədir, nədir, nədir. Ərəb məmləkətlərindən tutar, gedək baxaq da, Qətər, Bəhreyn, Əmarat, öbürsü Umman, Kuveyt, Ərəbistan. Bən. Gəlin, baxaq. Gəlin, onları İranla müqayisə eləyək. Məcbər Amerika şuarı ilə ora çatıblar. Amerikanın dostluqda ora çatıblar. Mən demirəm, Amerikanın dostluq eləyən 100% müəttəq olur. Müəttəqiyyətin böyük qisməti adamın öz işindən bağlıdır. Öz işinə bağlıdır. Amma Məcbər Amerika şuarı deyən indiyəcən sabit olub ki, özü məğlub olub. Bu indiyəcən sabit olub. Yəni, hər kəs inanmır. Tarixə baxaq da, son 50 ildə tarixə baxaq. İttihad-ı Cəmahir-i Şurədi, Məcbər Amerika şuarını dedi, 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 dedi. Axır dedi ki, Amerika, gəl dost olaq. Biz səhv eləmişik. Canını qurtardı. Latin Amerikada Amerikanın dostluq eləyənlərə baxın, Amerikanın düşmanlıq eləyənlərə baxın. Görək, hansı hardadır? Bir Kubaya baxın, Bir məsələn, Costa Rica'ya baxın. Görün, hansı nə qədər inkişaf eləyib. Bir Meksikoya baxın. Dünyanın böyük iqtisadlarının birinə çevrilir indi. Bir də Kubaya baxın. Nikaragua'ya baxın. Venezuela'ya baxın. Baxmayaraq, elə Venezuela'nın böyük gəlinin bir qisməti Amerikadandır, nəftini alır. Bu, yəni, müqayisələr var. Bu, bizim şəxsi fikrimiz deyil. Baxaq, görək ki, bu Məcbər Amerika kimi xoşbəxt eləyib buracaq. Hər iləyibsiz biz gibi gelir. Biz de Məcbər Amerika deyil. Olmur. Ona göre de sözüz yarımçılıq kaldı, bağışlayın. Hacı, mən canlı bir şahit kimi müqayisə etmək istərdim. Ona göre bizim Muğan tərəfində ilan mələşirdi. Quruluq, heç bir şey yox idi da. Yəni, yağış yağdı, orada bir şeylər bitirdi, yağmadı, heç bir şey yox idi. Allahın ümrünə qalmışdı. Allahın ümrünə idi, həqiqətən belə idi. Yəni, o Parsaba tərəf, Ləsvar, hər yerdə bu, ta üzü gəlir bu Meşkin Savalan dağına tərəf. Bu keşt sənətçi gəldi, keşt sənət gələndən sonra oldu behişt. Pompaj, sular, nə bilim, kana. O zaman elə sənayelər ki, hələ İran onu bu gündə düzəldə bilmir. Hələ o zaman hələ gətirdi bu Amerika mütəxəssisləri, gətirdilər özləri hətta gəldilər, İsrail, Amerika gəldilər, orada keşt sənəti yaratdılar. Yəni, bir nümunəsini mən göstərmək istəyirəm də. Yəni, ona görə niyə məsələn bu təbii ki, bu sənayelər də dövrə görə inkişaf edir. İndi Amerikanın özündə 30 il, 40 il bundan qabaq deyir ki, daha yəni, modern sənayelər var. Bunu, milləti bundan məhrum etmək, təbii ki, yəni, elə indiki mollalar yalnız özlər, yəni elə yaşamalıdırlar və o cür mövcud şəraitdə yaşamalıdırlar. Mən sadəcə özüm görmüşəm, ona görə onu dedim ki, yəni da bunu ki, biz görmüşük. Bir də ki, məsələn, van ehtiyacdır, van verir. Nə bilim, harada istəyir, getsin oranın inkişafını, oranın çiçəklənməsinə yardım edən bir ölkədir. Yəni, bizim gördüyümüz, yəni, budur, o başqa, bilmirəm, İran indi Xamenei və yaxud Xumeyni, onların cəddabadı, nə görüb bunlarda və nə istəyirlər, bilmirik. Yəni, bu... Bilirsiniz, bu diplomasidə və ya siyasətdə bir termin var, pragmatik olmaq. Yəni, əməli işləri, yəni
qeyri, yəni hissiyatı qoy kənara, məntiqi surətdə götür qoy edirsən, o ki, məntiqən uyğundur, o işi görürsən. Ona deyirlər pragmatizm, yəni pragmatik bir siyasətçi. Bilir, onun da qarşısında vardı, məsəl, hər şeyə, məsəliyə ağqara baxır, kişi tüpürdüyün yalamaz. Buna deyirlər dogmatik, dogmulu siyasət. İranda 36 ildir dogmatik bir siyasət gedir. Amerika yaranından pragmatik siyasət var. Fərqi budur. Bizim də başımızın içində olan beyin, Amerikalıların da başının içində olan beyin eynidir. Onların istifadə eləmə tərzi, inkişaf tərzi fərqlidir. Onu da dövlət yaradıb, mühit yaradıb, camiyə yaradıb. Siz bir dənə uşağı anıdan olanda, Amerikalının uşağını aparın, qoyun, Ərdəbilin hər hansı bir kəndində, Kəlxoranda o Kəlxoranlı kimi böyüyəcək. Kəlxorandan da bir uşağı gətirin, qoyun Amerikanın hər hansı bir balaca kəndində, o da Amerikalı bir uşaq kimi böyüyəcək. Amerikalı kimi böyüyəcək. Onun atasının, anasından gələn o genetik irs onun görüntüsündə ancaq təsir edə bilir. Düşüncə tərzində, həyat tərzində o qədər təsir eləmir. Görüntü dəyişdirə bilmirsən. Amma zehni, təkriyi dəyişdirə bilirsən. Bilirsiniz? Bunlar məsələyə dogmatik baxıb. Və o bu Məcbər Amerika şuar verənlərin elə əlində olan silahların biri də bu siyasətdir. Çünki ağa deyibdir, qəbul olmaz. İndi deyirlər ki, yox, ağa demir. Bunu elə Quranda yazıb. Niyə? Çünki da Quranı dəyişdirə bilməz. Xumeyninin sözünü dəyişdirə bilərsən. Amma da Quranı dəyişdirmə. Quranı əl vurmaq olmaz da bunların deyil. Ona görə bunu aparıb yapışdırırlar, yazıq Qurana. Bilirsiniz? Ki, Quran yazıb. Bunu yalan söz, əlbəttə. Ona görə də bunlar məsələyə dogmu baxıblar. Ki, hə, çün Xumeyni bir dəfə deyib ki, də Məcbər Amerika deyil, Məcbər Amerikanı deyin, getsin, bunu geri almaq olmaz. Xeyr, pragmatizm deyir ki, geri almaq olar. İnsan sözünü geri ala bilər. Əgər məsləhət nədirsə. Məsləhət də burada şəxsi məsləhət deyil ki. Barack Obama ilə deyək, Xumeyni Xameneyi ömründə görüşməyib. Bir-birinə bir yumruq atmayıb, şillə atmayıb, deyək ki, bu şəxsən o birisindən biraz incəliyi var. Burada məmləkət gedir söhbət, məmləkətdən gedir. İki məmləkətin içində, başında oturan rəhbəriyyət o millətin əksəriyyətinin sözünü, düşüncəsini, hissiyatını və ən mühüm məsləhətini nəzərdə almalıdır. İranda millətin əksəriyyəti Məcbər Amerika demək istəmir. Amma başda oturanlar deyirlər ki, millət kimi, millət deyir qələt edir. Biz deyəcəyik nə iş görür? Bəli, çıxır cəmatın cümə namazında elan edir. Bəli. Çünki siyasətimiz budur. Budur, qutardı. Ayrıca bu siyasətin məmləkətə nə xeyr olur? Məsələn, o gün Xameneyi çıxdı. Nə idi o? Elə bil orucluq zadında idi da, hə? Orucluq bayramında. Fitr bayramında ola bilər. Fitr bayramında da danışdı ki, biz əgər bu istər bu müqavilə imzalansın, istər imzalanmasın. Bizim, məsələn, məntəqədəki olan siyasətlərimiz dəyişilməyəcək. Biz yenə də ora-bura dəstək verəcək. Hə? Yaxşı. Xahiş edirəm, dəyişmə. Amerika səndən yalvarmır ki, gəl, nə bilim, Suriyaya pul paylama. İstəyirsən, bir ucuzluq payla. Onsuz da ucuzub oturubsan. Ağlın varsa kəs indidən, paylama da, yetər. İndi deyəcən, ziyanlıysan, tez qaç oradan. Çünki Bəşar Əsəddən adam olmayacaq da. Bəşar Əsəd deyə prezident olmayacaq. Yəni, olsa belə budur. Yük olacaq. Amma yəni, yeri gəlmişdən elə prezident Obama bu məsələyə də toxunub. Deyir ki, 56 milyard dolar, yəni İranın əlinə pul satacaq. Və bir deyil, ondan yarandılar ki, yəni bu puldan hərbi qismətlərə də, terora filana da xərclənə, gedən filan. O biri məmləkətlərə pul paylayacaq. Bəli, paylama ehtimalı var. Ona görə
bu mesele de yani gündemi tutan meselelerden biridir. Ola bilər, doğrudan da yani millet içinde azınacaqlı bir durumda vəziyyətdədir və hava su kimi pul ehtiyacı var. Yani aslında dövlət bir növ eğer camiyə pul təzriq eləməsə, o camiyə bundan da pis vəziyyətə düşəcək. Yani ola bilərmi milləti qoyub aparıb yenə də həsədə vura bura bu pullardan? Çox ciddi, ciddi surətdə ola bilər. Yani biz bu haqda keçənlərdə də danışdıq. Bilirsiniz, mən dünyada, biz yenə qayıdıq bir sözə də, dünyada məmləkətlərin idarə olunma sistemini, qanun məsələsinə baxanda iki yerə bölünür. İki kateqoriya, iki quruha bölünür. Bir quruh yazılmış qanunla idarə olunur. Bir quruh yazılmış qanunu qoyur taxtçıya, yazılmamış qanunlarla idarə edir. Məmləkət İranın qanunu əsasında və ya heç bir, hər hansı bir qanununda yazılmayıb ki, gəlin, məsələn, Bəşar Əsədə pul verək. Onu bir nəfər təyin edir və ya bir quruh təyin edir. Qanun demir onu. Onu quruh təyin edir. O quruh kimdir? O quruh, o da hamımız bilir, başda da Xamenei idi. Bu qrup təyin edir ki, bəli, Bəşar Əsədə pul verək, bir az daha adam öldürsün. Nəticə budur da. Adını da o cür demirlər, deyirlər ki, biz ona pul veririk ki, məsələn, Zeynəbin qəbrini qorusun. Bilmirəm, bilmirəm. İstikbarın qarşısında dursun. Terörizmin qarşısında dursun, nə bilim, İsrailin qarşısında dursun. Belə xoşa gələn və ya aldadıcı şuarlar verirlər. Bəşar Əsəd nə İsrailin qarşısında durur, nə terörizmin üçün Bəşar Əsəd özəl teröristdir. Bəşar Əsədlə mübarizə edənlərin bir qismətli teröristdir. El o teröristləri də Bəşar Əsədlə mübarizə edən teröristləri doğru aparan İran özüdür. O biri müxalifləri gözdən salmaq üçün eləmişdi bu işi. Nə Amerika ilə mübarizə edəndir Bəşar Əsəd. Bəşar Əsəd kimdir ki, Amerika ilə mübarizə edəsin? Bəşar Əsəd elə özü, öz xanımının, uşaqlarının canını bitər, qurtarsa böyük müvəffəqiyyətdir. Onu da qurtara bilmir. Bilirsiniz. İranda da, dediyim kimi, tüm yazılmış qanunla idarə olunmur, hər şey mümkündür. Əvvəla İranda bir dövlət yoxdur ki, İranda çox dövlət var. İran çox dövlətli bir məmləkətdir. Amerikada bir dövlət var. Dövlətin müxtəlif qolları bir-birinə qanunla elə bağlıdır ki, o biri o birisindən gizli təxəllüf eləyə bilməz. Eləyəndə də tapsalar, tez o yolu bağlayırlar. Məsələn, FBI burada istədiyi adamın qanun keçirdilər. FBI bir zaman əli azad idi, istədiyi adamın tertibinə qulaq asırdı, nağarırdı və s. İndi o iş görə bilməz. Amerika vətəndaşıdırsa adam, FBI gərək məhkəmədən icazə ala, o məhkəmiyə də sabit eləyə ki, bu məmləkət üçün təhlükəli bir şeydir və ya camiyə üçün xətərnak bir adamdır. Bunu biz izləməliyik. Onun əlində o kağızı olmasa və ya milli təhlükəsizliyinə ziyandır. Əlində bunu sabit eləməsə, məhkəmə üçün kağızı verməz ona. O kağızsız da FBI gəlib birinin sözünə, telefonuna qulaq asa bilməz. Qanun. Bəli, bəzən belə qanunlar da vardır ki, o qanundan sui-istifadə edənlər olub. Amma o ortaya çıxdıqca onu düzəldirlər. Məmləkətdə üç qol var. İcraiyyə qoldu, qanunverici qoldu, bir də qəzaiyyətdə, ədliyyə. Bu üç qolun hamısı bir-birinə qanun əsası da bağlıdır. Hər əsrin də özünün bir vəzifəsi var. O vəzifəni üçü birlikdə görür. Biri qanunu yazır, biri icra edir, biri də qəzavət edir. Bir dövlət. Bir dövlətin üç qolu var. İranda bir dövlət yoxdur. İranda bir neçə dövlət var. Onları, məsələn, biz adını çəkə bilərik. İranda bir dövlət sipahi pasdaran. Sipahi pasdaran özü bir dövlətdir. O görürsən, gəlir hərdən, məsələn, vəzarət-i behdaşın işinə qarışır. Gömrükün işinə qarışır. Nə bilim, vəzarət-i mülk xaricənin və ya xarici işlər nazirliyinin işinə qarışır.
O özü bir dövlətdir. Bir. Yəni, sipahi pasdaran, mən Niroy Qoc, özü bir dövlətdir. Mən hətta bunu deyim. Sipahi pasdaran bir dövlətdir. O dövlətin içində də Niroy Qoc özünə bir dövlətdir. Bilirsiniz, bu bir. İranda bir dövlət Beyt-i rəhbəridir. Beyt-i rəhbəri ən yüksək, ən böyük dövlət odur. Xameneyi başda. Bu yolda iki. İranda bir dövlət bir seri qruplardırlar ki, Quvve-i Qəzayəni əl alıblar. Bu radikallar, fanatlar, ifratilər. Onlar da özlərdən dövlət qruplar. Özləri görürsən, lazım gələndə öbür dövlətlərin sözünə baxmırlar. Düz onlardan iş deyirlər. Öbür dövlət, yəni məmləkətin İranın öbür dövlətlərini deyirəm. Bu da bir dövlət. İranda bu oldu, neçə sayda, üç oldu, dörd oldu. Bir dövlətdə ki, bu, başında bu ruhani Gülxəndanı qoyublar. Təbəssüm, ağbaş təbəssümlü. O da bir dövlətdir. Dövləti etidal və nə deyirdi özünə? Ümid və etidal. Belə bir ad qoymuşdur. Bu da bir dövlətdir. Ayrı dövlətlər də tapma olur. Ona görə bir ruhani gəlib nə deyirsə, o sabah icra olmaya bilər. Çünki, məsələn, sipahi pasdaran ruhaninin sözünə baxmır ki. Niroy-i Qoc sipahi ruhaninin sözünə baxmır. Və ya məclis. Məclis özü bir dövlətdir. O qədər də şura var. Şura-i Nigahban biridir, nə bilim, məsləhət-i nizam biridir. Amma sonda biridir. Hamısı Xameneyin əlinin altında. Deyirəm, çünki olsa bir zəhmət mən nümrələri də qoyaq. Yəni, bəli. Siz bir davam edin. Telefon olsa bizim tanıyım. Yəni, mən istəyirəm ki, Zəvat bəy, ona görə çox dövlətli bir məmləkətdə hər şey görünmür, gözləmək olar. Siz sualınız bu caya aparıb yenə bu pulu paylayacaqları yox. Ola bilər. Əvvəla, çox dövlətli bir məmləkətdir. İkincisi, yəni bu çox dövlət deyəndə mafiyadır və qrup-qrupdur, bandılardır. Bandıların hərəsi müstəqil olaraq qərar verə bilər. Bu ola bilər. İkincisi, bu dövlətlərin və ya bandıların, şaxələrin heç birisinin sözünə %100 inanmaq olmur. Üzdə bir söz deyirlər, arxada bir iş görürlər. Ona görə də bu dövlətlərin hamısının qabanında bir qrup dura bilər ancaq. Millət. Ancaq millətdir ki, bunları adam eləyə bilər, yığa bilər deyirə, məcbur eləyər ki, millətin pulunu aparıb Bəşar Əsədə, Hizbullah Lobnana, Ərağa, nə bilim, Yəmənə paylamasın. Onu millət eləyə bilər. Əgər səhnədə olursa, əgər etirazını bildirirsə, əgər tələbini istəyirsə, bildirirsə, bəli, bu ola bilər. Yoxsa, mən fikirlərim ki, İranın əlinə pul düşəndən sonra böyük ehtimal aparıb ayrı yerlərdə paylayacaq. Əgər millət onun qarşısını almasın. Buyurun, Cavad. Çox təşəkkür, Əhməd bəy. Telefonlarımızı o zaman qəbul edək. Bəlkə fikir söyləyən nə var? Buyurun, birinci xəttdən eşidirik, alın. Aleyhisselam, xoş gördük, buyurun. Mən istəyərdim, demək, İran çox bir rasist dövlətdir. İran bizim millətimizi boğur orada. Güney Azərbaycan ancaq İngiliz reform elədi İranda. Məsələn. Alo. Buyurun bəli. Sizin səhsiz var. Buyurun. İngilizdə Şotlandiya milləti reform elədi. İranda mümkün deyil. Güney Azərbaycan. O belə millət deyil. Demokratik millət. Bizim millətimiz ayağa durmalıdır. Bizim baxsın Türkiyə kimi dövlətə. Baxsın biz birləşməliyiz, bilirsiniz. Çünki belə Azərbaycan heç vaxt yaşama. Güzey Qarabağ işqaldadır indi. 26-20 nə qədər Qarabağ işqaldadır. İndi Güney Azərbaycan belə vəziyyətdir. Biz durmalıyıq ayağa. Nə qədər biz qorxaqıyıq. Durmalıyıq arada namus, şərəf, millətimiz, vətənimizi qorumalıyıq.
Çünkü Azerbaycan gitmemeliydi, Azerbaycanlı Suriye'de ve Livan'da savaşmalı. Kur'an'ı tercüme edersen, orada yazılıp vətən imandan gəlir. Biz öz vətənimizi qurmalıq. O bizi məmləkətə getməməliyik, Suriyədə, Livana. Biz öz vətənimizi, Azərbaycan dövləşməlidir. Ancaq belə yaşayar Azərbaycan. Türkiyə baxsın, Türkiyə indi savaşır IŞİD-lə. Bu sünnidir, amma radikal sünni, vahabi məhzəbi. Savaşır. İndi İran bizim millətimizi əzir. Biz durmalıyız, çünki onlar şiədir. Bu axı ağılsızdır belə şeylər. Biz durmalıyız ayağa. Bizim millətimiz durmalıyız ayağa. İran, mən Avropada yaşayıram. İran dövləti heç kim sevmir İran. Deyirlər, onlar İslam düşmənləridir. İran bunu elədi. Şiələrin düşmən kimi elədi. Biz durmalıyız ayağa. Biz dövüşlənməliyik. Urmiyanı qorudurlar, bunu edirlər, bu az, onlar bizi məhz eləmək istəyirlər. Onlar qarşımızı toxunurlar, Ermənistanda Təbrizə yardım aparırlar, trenlərlə, vaqonlarla silah, da Qarabağ savaşında. Nə qədər bizim şərəfimizə onlar toxunurlar. Biz millətimizi qutarmalıyız, biz getməliyik. Ərəb kimi, Ərəb dövlətləri kimi, Güney Azərbaycan durmalı dayağa bizim istiqlalımızı belə verməyəcəklər. Bu İrandır, qardaş, bu Avropa döyür ki, demokrasiya, reform, zat olsun. Biz düşməliyik ayağa, biz bu mollaları məhz eləməliyik. Aydın, çox sağ ol. Mən sağ olun, təşəkkür edirəm, sağ olasınız. Sarabdan buyurun, alın. Alın. Mən təsadüf nəticəsində siz kəsildi. Lütfən bir daha da zəng eləyin. Əgər yəni, fikriniz varsa, sözünüz varsa. Bağışlayın, məndən oldu problem. Yəni. Bu, mən bir daha da deyirəm, bu ekranda gördüyünüz 001 yəni, kod 2 var. O, biz bilmirik, biz, o cür ki, deyilir, bağlıdır, blok olunub yenə də. Heç bir əlaqə, yəni bu nümrə ilə qurmaq çətindir. Təəssüflə, illətin də hələlik əhmət və biz tapa bilməmişik də. Yəni, bu nə cür olur, buna düşə bilmir, ayrı rəqəmləndir. Ayrı rəqəmi siz də toxunubsunuz, Cavad bəy. Biz də bir daha deyək, biz o nümrə ilə o 002-ni yığmağı tövsiyə eləmirik. Mənim üçün çox şübhəli bir məsələdir bu. 25. Bəli, nə təhər ola bilir ki, yəni o dostumuz, o həm vətən tanımıram, nə təhər bildi ki, o nümrə ilə yığmaq olur. Mənə elə gəlir ki, o cür telefon yığmaq, bizə zəng eləmək, ehtimalən bu zəng eləyənləri bir kanalla göndərir ki, kontrol olunsun. Ona görə məncə bizə ya bu nümrəyə zəng eləyin, ya da ayrı yolla özünüz bildiyiniz. O ki, o nümrə deyilmişdi, o biraz şübhəli gəldi mənə. Buyurun. Buyurun, növbət telefonu qəbul edək, alın. Alo. Xoş gördük siz, buyurun mən. Salam, xoş gördük, salam və Əhməd bəyə də salam. Xoş gördük. Sayın Cavad bəy, siz buyurdunuz ki, ruhani ilə Xamenei'nin fərqi var. Bunların fikirləri birdir. Bəli, yəni biz o zahiri danışıqlarına əsaslandırırıq. Bunların fərqləri yoxdur. Bunların taktikləri mən belə nəzərimə gəlir ki, budur. Deyir, mən belə deyim, sən elə deyim, elə biz alladaq. Bəli, elə bu cürdür. Bunlar biduni icazəyi Xamenei, hətta ruhanı su içə bilməz. Bu bir taktikdir, sən elə deyim, mən belə deyim. Qoy sən də mərdum ümidvar olsun ki, xub cinə bu reis cümhur belədir. Biri bu, ikincisi budur ki, bu terrorda ki, bizim o əziz, bir istilah, saratanşinas qardaşımızı, pirzadəni terror elədilər. Bunun elə dövlətin əli var, yəni şəxsən ruhanının əli var. Ola bilər ki, məsələn, bir dənə danışvəndi terror eləyələr, ruhanı bilməyə.
yalan sözdür. Dövlətin öz şəxsən əli var. İkincisi budur ki, mənim nəzərimə bu qərardadır ki, bağlayıblar, Azərbaycandan İran qərardad bağlayıb bir işlər görürlər. Xayiş edirəm bunun barəsində siz ya Əhməd bəy, biraz açıqlıq verin ki, görək nədirdir, aya İranın başına bir gedəcək, getməyəcək. O la o zadı ki sən oxudun o Aşuranın o bestla sinəzənisin ki bu cür Azərbaycana bir belə fikri var. Azərbaycanı şimaliyə bir belə fikri var. Bu o yazılarla o sözlərlə bunların qəraldatları hara çəkəcəkdir. Bunun barəsində xahiş edirəm əgər mümkün olsa bizə bir istinad. Yəni mən başa düşmədim. Məlumat verin. Kimdən təşəkkür edirəm Bərnuzdan. Kimdən kimin qərardadı? Millət istəyir ana dilini alar. Tənha yolu budur. Biz hamılığa uşaqlarımızı mehrimatda qoymayaq gedə mədrəsəyə bir gün. Bu top kimin hər yana yayılar. O zaman yoxun olar almağımıza. Biz özümüz bahisik. Sağ olun, var olun. Sağ olasın, təşəkkürlər, zəng elədiniz. Buyurun, Sveçdən alıb. Salam, Cavad bəy. Aleyhissalam, xoş gördük. Sizə və Əhməd bəyə də salam edirəm. Sağ olun. Bizim qeydən bu Gilanla Nəzəbildir. Mosuna ki, bu heyran gəzənəsi Mosunda. Mənim nəzəmə bir kəh bu Mosunu, bu məsələ kökündən sözlər. O da budur ki, bizə indi siyah ki, bu Astara qeydə cinə Azərbaycana. Bu Astaranın şah zamanında bina haqq verdirəb Gilana. Onda bu tür şey dedilər ki, nəm, orada yol yoxdur, nəm, bu qışda işte, bu gərdənə yol bağlanır və bu, bəran ki, rahat olsun, bu verdilər ki, versələ Gilana ki, bu zahir qəzi cəbətdə buydu, bu adında ayrı bir şeydə var. Bəli, indi xob ki, bu məsələ yoxdur, bu Vəzir cəddə ki, vardır, təndazə qabili qəbuldir, bu məsələ vəzirə həll olubdur. İndi gərək, bulan bu ziyadələrlərin qabağında olmalı ki, deyərlər, behtərin, vəzirə ən yaxdı difa, ən pərşi, ən yaxdı difa həmlədir. Bir gərək, indi başlayaq, deyək ki, bu astıranı qeytərin, bizim günə Azərbaycana, yəni indi vəziyyət ürümdə əzəbilər. Əgər bu məsələ, biz başlasıq, bu məsələ, kökündən çözülübdür. Çünki gərdini bizə heyran gələnəsi Astarhan ola, ya Ərdəbin də onda fərqi yoxdur, vəxt Astarhan edib Ərdəbilə. Ona gəncə bu millət evresilə mədəmə Ərdəbi və kolla Azərbaycan gə dövlətdən gələ ki, bizim bu yerimizi verin özümüzə. Onda bu məsələ də həllidir. Məndən bu qədər sağ olun. Təşəkkür edirəm, sağ olasınız. Bu məsələdə təbii ki, haqlısınız. Bu, mən verilişdə dedim, gedişatda, söhbətdə dedim ki, bu torpaqdan pay olmaz. Amerikanın özündə bu əyalətlər, hər hənin öz sərhədi var, öz torpağı var. Yəni, necə ola bilər? Lap belə İranın, tutalıq İranın çərçivəsindədir də bu. Bunu şah zamanı o cür parçalayıb, bölüblər, Astara hamısı da orada yaşayanlar hamısı türk veriblər Gilan üstündə. Yəni burada bunu yenidən Azərbaycana yəni qaytarmaq böyük bir çətin bir şey deyil yəni. Orada nə bilim atom bombaları aralarında yox sərhəddə falan bəhmən çox rahat bir şəkildə yəni bunu məclisdə yəni eləyə bilərlər, həll eləsinlər. Çünki o Azərbaycanın hamı bilir, yəni əzəli və əbədi Azərbaycan torpağıdır. Onun üçün də yəni bu məsələ dedim, bu məsələni nə millət vəkilləri həll edə bilər, nə də ki dövlət bu məsələyə müdaxilə edər. Bunu yalnız və yalnız millət, yəni birinci Ərdəbil və digər yəni Azərbaycanda olan bizim həmvətənlər, soydaşlar ciddi şəkildə yəni məsələ qaldırmalıdırlar. Dəyək mən yəni öz fikirlərimi açıqladım, bu haqda danışdım. Yəni bu elə belə İş deyil ki, bunu vaz keçəsən, deyəsən, eybi yoxdur. Bu torpaq məsələsidir. Yəni, ora o yer həqiqətən bir behişdir. Yəni, orada dünyanın turistlərini ora cəlb eləmək olar, gətirib döhmək olar. Oranın həm abu havası, hər, orada hər şey var.
Yani yayına, yaya gedirsən, yayda o hər yerdə ot tutub yanında orada yağış yağır, qar yağır. O gərdənə belə olur bəzən hətta o yağışdan qardan ora bağlanır. Elə belə sıravı bir yer deyil yani. Orada insanlar məskunlaşıb, orada hər şey yani tək elə oranın o arısının balını satıb Azərbaycanı dolandırmaq olar. Yani bura sıradan bir yer deyil. Yani bunu hər Ərdəbildə əhali göz yumacaqsa, vaz keçəcəksə, birinci məsulları ilə ikinci də millət, yani doğrudan da artıq da biz başqa diyəsi bir sözümüz qalmayacaq. Yani buna ona görə biraz az idi, hətta o zadı gətirib o yani tuneldən çıxan kimi o tabloyu gətirib oradan vurmaq, bastırmaq bu laf belə ağ eləmək oldu. Çünki bizim bildiyimizə görə o zaman şah zamanında da bu bölgü olsaydı da amma təxminən o gərdənənin yarısına qədər gedirdi orada Ərdəbil üzərində. Yəni Ərdəbil şəhər üstündə gedir o torpaq. Da bunu gətirib tunelin çıxışında yenidən tablo yapışdırmaq və dalıcaqda Astaranda fərmandarı bir bəyanat vermək ki, əgər bu məsələni nə bilim qaldırsalar filan eləsələr bunun aqibəti yaxşı olmaz, filan olmaz. Yəni bu tiplə hətta təhdid edici bir bəyanatla çıxış edib ki, bu Təqsimat-ı keşfərdə elə cilan üstündədir və o cür da olacaq. Kim buna müdaxilə eləsə, nə bilim, inqilabın qabağında durur və təqsimatın əleyhinə və s. kimi bir bəyanatdır. Yəni, bunlar doğru deyir. Yəni, bu məsələ, dedim, Ərdəbil imamcüməsi var, ustandarı var, fərmandarı var, idarələr var, səlahiyyətli idarələr ki, eləyə bilərlər, dövlətlə təmaslı olalar. Bunun həllini tapsınlar. Əks təqdirdə elə millət, ən yaxşısı yəni millətin özü. Milləti bunlar səhnədə görsə, hərə bir tərəfə qatır dağılır və tez bir zamanda hər şeyi imzalayırlar ki, yox, gəlib üzr istəməlisən və s. filan. Siz yəni nümunəsini də biz görmüşük. Yox, millət səhnədə deyir, müdaxilə etməsə, elə o sabahlar o tablo biraz da üstündən keçdi. 2 ildən sonra gətirib tunelin bu tayından qoyarlar. Nəminin yəni o çıxışından bastırarlar ki, bura cilan torpağıdır. Belədir yəni. Və bunların çünki elə-belə cilanın və yaxud nə bilim astaranın fərmandarı özündən düşünməyib ki, bunlara əmr gəlir ki, yavaş-yavaş tədricən bu torpaqlar ərisin. Bu torpaqları yavaş-yavaş bölün tikə-tikə. Azərbaycanı böldülər, bir dənə ustanı Azərbaycanı Ərdəbil yəni ustanı düzəltdilər. Yavaş-yavaş biraz da keçər görərsən ki, görsələr Xəbərətər yoxdur, yəni ustanı Muğan, yəni vurallar ki, ayrıca bir ustan olsun. Bu cür tikə-tikə kisildəndən sonra onun torpağına əl atmaq rahat olar. Amma böyük Azərbaycan olanda çətin olar. Yəni, əvvəl o cür ustanlara bölürlər, zəiflədirlər hər baxımından, say baxımından, nə bilim, ekonomi baxımından, hər şeydən zəif olur. Zəiflədəndən sonra daha rahat işləri görmək ona görə çox qəribədir. Azərbaycan, bir dənə Azərbaycan var. Qərbi nədir, şərqi nədir? Böldülər birazını qərbi ona görə ki, o tərəfdən siyasətləri var idi. Kürtlərin yəni yerləşdirsinlər. Kürtlər başladılar iddiaya razı eləməyə və müəyyən qədər də ona nail oldular. Getdilər, yerləşdirdilər, adlarını dəyişdilər, yerlərini dəyişdilər. İndi gətirdilər, şərqi Azərbaycanı böldülər, Ərdəbil elədilər bu tərəfdən. Yəqin ki, birazdan o tərəfdən xalxal başlayacaq ki, Yo, bizim özümüzün də burada ərazimiz var, filan var. Bunu dövlət eləyir. Yəni, bu onların siyasətidir sadəcə. Elə şeydir ki, bunu biz görə bilmərik və gözə görünməyən şeylərdir. Bunlar tədricən atır ortalığa. Bir iddə də gəlib, Ərdəbil nümayəndəsi düzdür gəlib, etiraz eləyib məclisdə o cür ki, biz eşitdik, oxuduq. Bu da bir dəfə, iki dəfə danışıb oturacaq. Bəyəm Qazipur Urmiya Gölü ilə bağlı danışdı, nə dəyişdi, şey dəyişdi. Heç bir şey dəyişmədi. Çünki millət yəni səhnədə deyir. Millət səhnəyə gəlməsə, etiraz etməsə, bunlar bu cür o bölmə siyasətlərini davam edəcəklər. Ağzı bu tərəfə, indi Muğandan o tərəfə da ayrı bir yer yoxdur. Ona görə yoxsa elə orada iddialar qalar. Yəni o da sərhəddir. Bir tərəf Azərbaycan, o bir tərəf Ermənistan. Ona görə bunların çarəsi yoxdur. O tərəfdən, o yerlərdən ki, imkanı var, belə-belə paramparça eləyə gəlirlər. Ki, dedim, Qərbi Azərbaycandan başlayıblar, bu tərəfdən gəlirlər Ərdəbildən və yavaş-yavaş nəsildə bir müddət keçəcək, nəsil dəyişəcək,
Biraz da gələcəklər, biz demirəcəklər 5 ilin onun içində hər şey bitəcək, yox. 100 ildə çəkə bilər, 200 ildə çəkə bilər. Hər sistemdə gəlir, bunu icra eləyir. Baxın, şah zamanında bunu etdilər. Şahdan sonra millət dedi ki, molla gəlir, din gətirirlər, iman gətirirlər, Quranla, bayraqla gəlirlər. Bunlar ədalətli olacaq. Amma onlar da belə Quran, bayraq əllərində şahın üzünü ağ elədilər. Yəni, Azərbaycana etdikləri zülmü bunlar, fikir eləmirəm, bəlkə də şah zamanında da Azərbaycana zülm olub ki, bugün mollalar eləyir. Adlar get-gedə bunlar da dəyişir, yəni heç fərq eləmir. Və səhər bir gün elə Kürdistanın şümali atıblar meydana, bir atdılar, çəkildilər kənara. İndi yavaş-yavaş, onu yazılar yazacaqlar, kitablar yazılacaq, məqalələr yazılacaq, xəritələr gətirəcək, qoyacaq, özlərindən bir saxta tarix düzəldəcəklər. Bir 30 il, 40 il, 50 ildən sonra aparıb qoyacaqlar məclisə ki, baxın, bu tarixə əsasən bura elə şümali Kürdistandır və s. Yəni, bu Qərbi Azərbaycanda bölük-bölük eləyəcəklər, necə ki, eləyirlər. Çünki eləyirlər, millətin səhsi çıxmır, millət etiraz eləmir. Nə qədər bölürlər, nə qədər biz burada danışaq deyək, yəni əgər qulaq ardına vurulacaqsa filansa elə fərq eləməz, o sistem öz işini görəcək. Amma yox, millət bilsə ki, aha, həqiqətən də belə bir şeylər artıq var və artıq yəni bunları yerində oturtmaq lazımdır. Ona görə o hətta 100 il bundan qabaq zəbt etdikləri torpaqları da geri qaytararlar. Çünki millətin iradəsi ayrı bir şeydir. Millətin qabağında heç kim dayana bilməz, heç bir qüdrət yəni davam gətirə bilməz. Ahmet Bey, verilişimizin də sonudur. Əgər sizin də bir əlavə fikri sözünüz varsa buyurun. Mən təşəkkür edirəm Cavad bəy, sağ olun. Yenə də bağışlasın əmətənlərimiz, mən gec qatıldım bu günləri. Yəni, inşallah ki, şənbə günü yenə də görüşəcəyik. Bu Məlkbər Amerika şüarını verməyə gələndə mən bir daha əmətənlərimizdən istəyirəm ki, mümkün olsa əlbəttə, hər kəs bir baxsın görək bu 36 il Məlkbər Amerika şüarı İrana nə veribdir? Millətə nə veribdir, dövlətə nə veribdir və ya o bandbazlara nə veribdir. Onları hesablayanda fikirləyirəm ki, hamı öz qərarına gələcək ki, bu şairin bizə heç xeyri, ziyanından sonra xeyri olmayıbdır. Yaxşıdır ki, bu şuar heç verilməz. Amma o bu ki, bu şuar veriləcək, yoxsa bu şuar bitdi də artıq İranda, əmələn bitibdir əlbəttə, əmələn bu şuar öldü. Amma ola bilsin ki, illər boyu biridə bunun əlində Osman köynəyli qışqıralar, Məlkbər Amerika şüarı və ya Məlkbər İsrail şüarı verdirirlər. Bu da onların üzdə yox, arxada olan ajendası üçün lazımdır. Yəni, Məlkbər Amerika şüarı ilə qaçaqçılığı, qanunsuzluğu, bandbazlığı, rantı, rüşvəni, pul oğurluğunu, qüdrət sahib olmağı, dediyiniz kimi demokrasiyadan qorumağı, qorxmaqlarını millətə demirlər. Əslində bu şuarının onlar üçün, o hədəfləri üçün istifadə edirlər. Gələcək söhbətlərimizin bir qismətini biz çalışacaq ki, bu əgər mümkün olsa. Mollaların neçəsi öz uşaqlarını, nəvələrini göndərirlər xarici məmləkətlərdə anadan olsun ki, oranın vətəndaşı olsun. Bu vaxt hər kəsin bilgisi olsa, bizə də yazsın. Biz bir neçəsini mən yadımdadır, oxumuşam, saxlamışam. Amma biraz daha bilgi olsa daha yaxşı olar. Mən təşəkkür edirəm sizdən, Cavad bəy. Sağ olun. Sağ olun, Əhməd bəy. Mən də sizə təşəkkür edirəm və həm vətənlərimiz, yəni xüsusilə də traktor tərəfdarları unutmasınlar. Sabahları Üstəri Şifuladla növbəti oyundur. İkinci, yəni demək olar ki, liqada keçiriləcəyi oyun olacaq. Təbii ki, imtiyaz baxımından, xal baxımından ehtiyacı var. Və mən verilişin əvvəlində de, dedim, bəzi o təxrib qruplar ki, nəzərdə tutublar, gəlib orada, nə bilim, Kəmaldan də əleyhinə filan şuarlar verələr, keçən olayları haqqı hesab təsviyə. Bunlar yanlış bir addımdır, yanlış bir hərəkətdir. Sadəcə istəyirlər, ixtilaf salarlar ki, timin tərəftarların arasında. Bunlar tim məsələsidir. Və buna Tehranın, Tehrandakı o mətbu orqanları da qatılıb, qızışdırırlar. Hətta deyirlər ki, belə bir mən yazıya rast gəldim ki, bu görüş artıq keçən iki görüşlərdən fərqli olacaq. Ona görə ki, bunlar traktor tərəfdarları keçən dəfə narahatdır ki, niyə, yəni, Qüstəri Şifulat güzəşdə getmədi və s. Yəni,
bu görünür, həm də özləri belə işləri görürlər. Əslində bu düzgün bir, yəni oyun oynamalıdır. Və o da bir küsləri çıxılat da bir timdir təbii ki. O da udmaq istəyir. Yaxşı oynayan qazanmalıdır. Hər kəs öz yəni timini təşviq edir. Cavad bəy, düzdür, mən sözümün sonuna çatmışdım, amma bir iki məsələyə toxunmaq. Biri budur ki, göstərişlə traktorun keçən ilki oyunu öz farsların özlərinin yazdığına görə mərdanə bir oyun idi. Bəli. Yəni namərdanə, nacəvən mərdanə eləmədilər ki, biri udursun, o birisi qəhrəman olsun İranda. Onu eləmədilər. Bunlar mərdanə. O oyun o bu ki, məsələn bandbazı eləyələr arxada deyələr, sən biz gələk oynayamaz, biriz uduzun, biriz udun. Bu o tərəflərdə ola bilər, bizim tərəfdə yox. Bizim tərəfdə hər kəs yəni ciddi oynamalıdır, bir utsun, bir utsun fərq eləmir. Amma mən bir məsələyə toxunmaq istəyirdim ki, az qaza verilişin əvvəlində də deyəcəydim, amma gec də olsa. Vətənlərimiz bilsinlər ki, bilirlər ki, biz xəbərlərin televizyonda yayılan xəbərin müddətini uzatmışıq indi, təqribən yarım saata yaxındır. Bu haqda da fikir varsa bizə yazsınlar ki, xəbərlərimizi necə görürlər indi, necə yaxşı olubdur, bundan daha mı yaxşı olar və ya bəlkə əvvəlki kimi 15 dəqiqəlik xəbər versə yaxşıdır. Biz fikirləşdik ki, Güney ilə bağlı dünyanın da xəbərlərini, Güneydə olan bir çox hadisələri biraz daha geniş gündəlik xəbərində, xəbərlərimizdə yayaq. Bu haqda vətənlərimizdən də fikir öyrənmək istərdik. Çox təşəkkür edirəm. Sağ olun və eyni zamanda hər təşkilatçınıza, seyircilərimizə sağ olun deyirik, təşəkkür edirik. Şənbə günü yenə görüşəcəyik. Şənbəyə qədər sağ-salamat qalın. Hələlik.